Salam, hər vaxtınız xeyir, əziz müəllimlər. Bugün sizlərlə gün ərzində paylaşdığım 3 maraqlı sualın həllinə baxacağam. Başlayaq sualların izahından. Deməli, birinci sualda deyir ki, verilən ifadəni mənalı edən, gəlin baxaq görək, bunu mənalı edən x hansıdır ilk öncə? 4 minus x kvadratı, 2x minus 5. İlk öncə bunun mənalı olması üçün 2x minus 5 fərqlidir 0 olmalıdır. Yəni x fərqlidir 2,5. Daha sonra isə sürətdə kökaltı ifadə olduğuna görə 4 minus x kvadratı böyük bərabərdir 0. Buradan mənfiyə vursaq x kvadratı minus 4 kiçik bərabərdir 0. X minus 2, x plus 2 kiçik bərabərdir 0. Mənfi kök 2, kök 2. Müsbət, mənfi, müsbət. 2-dən böyük bir qiymət verib yoxladıq. İntervalı müsbət. Daha sonra mənfi 2, 2 arasından hər hansı bir qiyməti verilən ifadədə yerinə qoyanda mənfi və daha sonra isə müsbət. Aha, deməli bizim x-imiz daxildir mənfi kök 2 ilə kök 2 parçasına. İndi gəlin bu ifadəni həmən parçadakı x-in qiymətləri üçün sadələşdirək. Belə ki, modul 2x minus 5 və çıxılsın x plus 4. İndi gəlin baxaq buna. Məsələn, mənfi 2 parçasından hər hansı bir ədədi götürürəm. Məsələn, 1. İstədiyiniz bir ədədi götürə bilərsiniz. 1-i birinci modulda yerinə qoyanda mənfi əks çıxdı. İkinci modulda yerinə qoyanda müsbət, sadəcə qarşıda mənfi var gördüyünüz kimi. Üçüncü modulda yerinə qoyanda mənfi. Dördüncü modulda yerinə qoyanda müsbət. İndi gələk hesablayaq, sadələşdirək. Minus 2 plus x, plus 5 minus 2x, minus x, minus 4. X-lar islah getdi. Mənfi 3x plus 2. İndi x-in verilən qiymətini gətirib yerinə qoyuram. Daha doğrusu ilə parça şəklində burada yerinə qoyuram. Üstəgəl 2. Mənfi 3-ü mənfi 2-yə vuranda 6. Mənfi 3-ü 2-yə vuranda mənfi 6, ucları bir-birini vurdum. Mənfi 3-ə üstəgəl 2, hər uca da bu 2-ni əlavə etdikdə mənfi 4, 8. Deməli, bizim modulun ala biləcəyi bu qiymətlər çoxluğu verilən parça üçün alınan qiymətlər çoxluğu mənfi 4, 8. Bura düşən ən böyük qiymət isə 8, yəni C variantı. Növbəti suala keçək. Deyir, A müsbətdir, B də müsbətdir. Verilən ifadənin ən kiçik qiymətini tapın. Verilən ifadəni yazıram. A kvadratı plus 2, B kvadratı plus 8 və 2AB. Və bunu nə edirəm? Bunu vurub açıram. Bunu vurub açanda A kvadratı, B kvadratı üstəgəl 8A kvadratı üstəgəl 2B kvadratı üstəgəl 16 böl 2AB. Və bunu ayrı-ayrı kəsirdə yazarsam əgər, deməli A kvadratı B kvadratını 2AB-yə böləndə AB böl 2, 8A kvadratını 2AB-yə böləndə, deməli bu bizə verdi 4A böl B üstəgəl 2B kvadratını 2AB-yə böləndə B böl A üstəgəl 16-nı 2AB-yə böləndə 8 bölünsün AB. İndi təbii ki, əbıqı, ərkiqi üçün biz bilirik ki, Koşu teoremi çox faydalı işimizə yarayır. Nə idi Koşu teoremində? Deyirdi ki, 2 müsbət ədəd verildikdə onların ədədi ortası böyük bərabərdir həndəsi ortasından. 2 dənə mənfi ədəd verirlərsə əgər, onların ədədi ortası kiçik bərabərdir həndəsi ortasından. Nəticədə bizdə də gördüyünüz kimi bu ədədlər müsbətdir. Sadəcə mən birinci və sonuncunu 1 götürəcəm. İkinci və dördüncünü 1 götürəcəm. Səbəb, çünki bunları qruplaşdıranda AB-lər ixtisar gedəcək və ədəd olaraq hansı qiymətləri alacağını dəqiq görəcəm. Belə ki, birinci və dördüncüdən baxarsam, baxın, bunların ədədi ortası böyük bərabərdir həndəsi ortasından. Nəticədə buradan çıxdı, deməli, 4, 2. Deməli, gəldik aldıq ki, AB böl 2 üstəgəl 8 böl AB-nin qiymətlər çoxluğu 4-dən böyük eləyir, yəni 4 müsbət sonsuzluq. Digərinə baxaq, deməli, digərini sadələşdirərsəm nə olar? 4A böl B üstəgəl B böl A-nın ədədi ortası böyük bərabərdir bunların
həndəsi ortasından. Nəticədə bu da bərabərdir nəyə? 2. 2 də gedib 2-yə vurulsa, yenə burada da 4A böl B üstəgəl B bölü A-nın qiymətlər çoxluğu 4-dən böyük, yəni 4-dən müsbət sonsuzluğa. Hər iki cəm üçün bu ifadəni aldımsa, o zaman ümumi cəmin qiymətlər çoxluğu soruşulduğuna görə bunları topladıqda nə eləyir? 4-dən müsbət sonsuzluğa, üstəgəl 4-dən müsbət sonsuzluğa, 8-dən müsbət sonsuzluğa. Yekun cavabımız 8 müsbət sonsuzluq. Bura düşəcək ən kiçik qiymət isə 8, yəni A variantı. Maraqlı bir sual daha. Növbəti bir suala baxaq. Növbəti bir sual, 3-cü sual. Bu da önəmli suallardan biridir və müdavimlərin çətinlik çəkdiyi suallardan biridir. 3x minus 2 böl 4 bərabərdir x plus 1 böl 3 bərabərliyinin neçə həlli var? Bu x burada əlavə artıq düşüb. Neçə həlli var? İndi gəlin baxaq suala. Sualı belə yazaq. Deməli, bir şey yadda saxlayın. Bunun üçün bir dənə qayda kimi belə bir gediş eləyim. Baxın, tam hissə bərabərdir B. Tam hissə. Bu modul deyil ha. Tam hissə. Aşağıda da yazmışıq. Deməli, bu formada yazılışlarda bilin ki, A rasional ədəddir. B isə A rasional ədəddir, B isə tam ədəddir. Çünki tam hissəni bildirir də. Yəni biz bilməliyik ki, x plus 1 bölü 3 tam ədəddir. Bunu yadda saxlayaq, tam ədəddir. Və nəzərə alın ki, bax, bu şərtin ödənməsi üçün sizə bir dənə belə bir gediş deyim də. Bax, fikir verin, B hər zaman kiçik bərabər olur A-dan, o da kiçikdir B plus 1-dən. Bax, bu bizim çox işimizə yarayır bu tip sualların həllində. Belə ki, bax, məsələn, 4 tam onda 1. Tutaq ki, tam hissəsini axtaranda nə olur? 4. İndi gəlib yoxlayaq. Bax, həqiqətən də 4 kiçikdir, bərabərdir 4 tam onda 1-dən, o da kiçikdir 4 tam onda 1 plus 1-dən. Yəni, bu hər zaman ödənirmi? Daha doğrusu 4 plus 1-dən. Hər zaman ödənərmi? Bəli. İndi bu qaydadan istifadə edərək, gəlin bu yuxarıda verilən misalı həll edək. X plus 1 böl 3 kiçik bərabərdir 3x minus 2 böl 4. Bu da kiçikdir x plus 1 böl 3 plus 1-dən. O zaman nə edirik? Hər tərəfin 12-yə vursam, hər tərəfi deməli 12-yə vuranda bu elədir 4x plus 4 kiçik bərabərdir 9x minus deməli 12-yə vurdum 6 kiçikdir 4x plus 4 plus 12. İlk öncə bu bərabərsizliyə baxaq. Buradan deməli keçir bu tərəfə, ya belə yazaq da 5x böyük bərabərdir 10. Bunu birbaşa yazmayaq. 4x çıxılsın 9x kiçik bərabərdir mənfi 6x minus 4. Mənfi 2x kiçik bərabərdir mənfi 10. X böyük bərabərdir 5. Üzr istəyirəm 2. Burada tələsmək lazım deyil. 5x x böyük bərabərdir 2. İndi bu bərabərsizliyə baxaq. Burada nə oldu? 9x minus 6 kiçikdir 4x plus 16. 5x kiçikdir 22. X kiçikdir 4 tam onda 4. Onda biz nə aldıq? X yerləşdi 2 böyük bərabər, 2-dən böyük bərabər və 4 tam onda 4-ə qədər. Bizdən nəyi soruşurdu? Bu ifadəyə görə bu bərabərliyin neçə həlli var? İndi gəlin belə deyək də, bu x plus 1 bölü 3-ü burada alaq. O zaman nə edirəm? Hər tərəfin üzərinə 1 əlavə edirəm. Və hər tərəfi bir də 3-ə bölək. X plus 1 böl 3 kiçikdir 1/8. Bax, bu sualda müəllimlərimizin ən çox çaşdığı yer haradır? Düşünürlər ki, x-i tapaq da biz buradan. Xeyr, x-i soruşmur. Bizə deyir ki, yəni bunu ödəyən neçə tam ədəd var? Bax, bu yuxarıda veriləni ödəyən neçə tam ədəd var? İndi bizə də lazımdır ki, baxın, bu ifadə ki var, x plus 1 böl 3. X-in hansı qiymətində demir. Deyir, neçə həlli var. Yəni, bu bərabərsizlik ki görürsünüz, bunun ödənməsi
hansı halda mümkündür? Yalnız və yalnız 1-dən böyük bərabər 1.8-ə qədər ancaq nə ola bilər bunun yerində? 1. Yeri gəlsə x-i tapa bilərəm mən burada. Yəni x-i tapmaq üçün bunu 1-ə bərabərləşdirərəm. X-in 2 qiymətində yalnız ödənir. X-ə yalnız 2 verəndə bu bərabərsizlik ödənir. Amma məndə sualda onsuz da soruşurdu ki, bunu ödəyən neçə həll var? Ona görə də doğru cavab 1 dənə və Y variantı. Belə, əziz müəllimlər, ümid edirəm öyrədici, maraqlı suallar idi. Sağ olun, növbəti izahlarda görüşərik.